xeyir olsun, yaxşı insanlar. Siz bir gün sizdə, bir gün bizdəsiz. Biz isə həftənin üçüncü günü Yasamaldayıq. Küləklər şəhəri Bakı və onun ən küləkli məkanı Yasamal. Gəlmişik Ruslangilə. Gedim görüm, Ruslan hazırdır mı bazarlığa getməyə? Halı varmı? Bəlkə dünəndən elə yorulub ki, elə həyəcanlanıb ki, heç bazarlığa getmək yadında da deyil. Gedək baxaq, gedək bir qapını döyək. Ay ev yiyəsi. Salam, hoş gördük. Necəsiz? Necə yatmışsınız? Əla, gözəl. Həyəcan var? Xeyr. Yoxdur? Xeyr. Birazdan həyəcan olacaq. Hanı siyahı? Siyahı burada. Götür siyahını, gəl gedək. Gedək bazara. Aha, get. Sadədə süfrə. Salat qabında biber var, birində yoxdur. Müəyyən qüsurlara, müəyyən səhvlərə yol verib. Doğan görünüşü çox gözəldir, ancaq qaşıq rahat eləyimi. Qaşığımda tük var. Bir balaca tükürüşlük hiss elədi. Buzu sanki biraz artıqdır. Göyərtə biraz böyükdür, amma gedər. Xanım düz dedi, o kömür olmalı idi. Aha. Bu yoxdur. Mənim ağız dadıma görə mənə normal gəldi. Bircə narahat olduğum şey göyərtinin böyük doğranması idi. Məsə samovar çayı dəmləyib, sağ olsun, ancaq samovar çayının dadını hiss etmirəm. Birinci növbədə deyim, ət bişimiyib. Bu, deməliyəm mən. Ruslanla bərabər Grand Mart'dayıq və Ruslan Grand bazarlıq eləyəcək. Vaxtı başladıram, bu 10 dəqiqədən artıra bilsəz, evdəki vaxtınızın üstünə gələcək. Artıra bilməsəz, stop verəcəm və siz çatdırmayacaqsınız. Tamam. Oldu? Tamam. Bütün dediklərim yerində? Tamam. Vax, getdi. Ruslan da getdi. Qaqa, tez ol da, biraz başladın. Ruslan vaxtını tamamladı, mən də stop verdim. Amma belə baxıram, hər şeyi çatdırdım. Bugünkü menyun nədir? Bugünkü menyumuz sazitidir. Aha, sazitidir. Dolqadır. Dolqa. Bir də şirniyyatdır. Şirniyyat nə olacaq? Pirok. Deməli, Ruslan, dedin ki, stop verə bilərik, artıq hər şey hazırdır. Bəli. Və sənin cəmi 4 dəqiqə. 4 dəqiqə vaxtın var. Bu 4 dəqiqə ərzində masanı hazırlamalsan və istəsən əlini dəyişə bilərsən, əgər uyğun görürsənsə, belə də qala bilər. Yaxşıdır belə? Yox, dəyişəcəm. Dəyişəcəksin. Oldu, vaxt geçsin. Geçsin. Cəmi 4 dəqiqə. Buyur, vaxt getdi. Bu, acı biber kimin üçündür? Məxsusi olaraq. Ruslan, biraz əldən cəld ol. Cəmi 3 dəqiqən qalıb, artıq 1 dəqiqə getdi. Ruslanın menüsünda dolğa var. Amma Ruslan doğa qablarını unutdu, qablar qaldı burada. Bax, görürsünüz, qablar qaldı burada. Əslində, dəst şəklində süfrəyə gəlməli idi və üçüncü qab olaraq, bax, burada doğa qabı olmalı idi. Bu bir. İkincisi, çox özənə-özənə, çox gözəl bir şəkildə bıçaq, qaşıq, çəngəl dəsti, baxın, bura düzülüb. Amma biz bir şeyi bilirik və hər verilişdə də deyirik ki, bıçaq bu şəkildə ağzı kəsər yeri boş qaba tərəf burada olur, yanında qaşıq olur və çəngəl sol tərəfdə olur. Solda, həmişə bu belədir, çəngəl solda olur, belə deyə, ağzının yuxarı və aşağı olmasının fərqi yoxdur. Amma belə düzüblər, mən də qaytarıram, qoyuram yerinə bu şəkildə. Qonaqlar da yəqin ki, bunu deyəcəklər. Qalan bir şeylər demək istəyirəm.
Biraz qarma qarışıqlıq var elə bil süfrədə. Baxın, burada hərəmizə bir taç, burada bəliyiblər çay qaşıq, çəngəli salfetkaya. Yaxşı olardı ki, həm bu tərəfdə, həm də o tərəfdə sadə salfetlər olardı, sadə şəkildə ki, qonaqlar onu asan şəkildə görür. Yəni, bunu açıb içindən salfet çıxartmaq biraz narahatçılıq verir. Bu, bəzək üçün gözəldir. Məncə elədir. Bəzək üçün daha gözəldir. Yəni, salfetlər qoyula bilərdi ki, həm də yiyəcəyimiz yeməklər, baxın, sacıçı, doğğa. Salatlar səliqəli şəkildə doğranıb, ədviyyat qabı gözəldir ədviyyat qabı, amma mən qaşığını görmürəm. Qaşığı yoxdur, qaşığı. Qaşığı yoxdur. Bu şəkildə ədviyyatların süfrəyə verilərkən, yəni ədviyyat qablarının süfrəyə verilərkən yanında qaşıq olmasının tərəfdarıyam. Hə, bakallar, bu su bakalı deyil. Bu da. Bu su bakalı deyil. Bu da su stəkanı deyil. Bunlar, bu kompota haradasa uyğundur. Stəkan olmalıydı, su stəkanı, kompot stəkanı. Bunlar stəkan olmalıydı. Amma görüntü olaraq gözəl effekt alınıb, gözəl görüntü var və hər şey tərtəmizdir. Görək, qonaqlar nəsə tapacaqlar, yoxsa yox. Bunu irəliləyən dəqiqələrdə bir gün sizdə, bir gün bizdə görəcəyik. Deməli belə. Artıq qonaqlarımız bizimlə bərabər süfrədədilər. Hər birinizi salamlayıram. Xoş gəldiniz, səfa gətirdiniz. Hər zaman belə gözəl süfrələrdə görüşək. Və sözü istəyirəm, verəm ev sahibinə. Ruslan, buyur qonaqlarını salamla. Qonaqların hər biri xoş gəlib. Həməşə gözəl məclislərdə süfrəmiz üzünə, qapımız üzünə hər zaman açıqdır. Yenə də xoş gəliblər. Və artıq məqamdır ki, mən sizə bu sualı verim. Özünü qalib hiss eləyən, ilk gündən qalib hiss eləyən, hətta elan eləyən Ruslan sizi necə qarşıladı və onun süfrəsi necədir? Kim başlayacaq, kim danışacaq? Mehriban xanım, ilk gün sizin gününüz olub, bəlkə siz başlayasınız. Başlayayım. Buyurun. Ruslan, amara dinən hazırlasın sən hədiyələri. Əstəfurullah, bu bir zarafatdır. Demək belə, süfrədə sadədir süfrə, elə bizim süfrələrimiz kimidir. Bir dənə buranı baqata göstərən budur, nabordur. Bu naborunda bir hissəsi yoxdur, qaşıqları yoxdur. Virkaları elə düzmüsən ki, virka qaşığı ki, yəni ki, bir tərəfə də bunun içində, torbanın içində bilinməsin ki, neyin yeri hardadır. Yəni, vilkadır, bıçaqdır, olmalıydı burada. Sən de sadəcə belə düzmüsən. Yox, çəngəl bu tərəfdə olmalıydı. Qaşıqla. Yox, qaşıqla bıçaq sağda. A. Çəngəl solda. Solda. Sonra sular çox gözəl, sərin, yığılıb. Amma krafinkada, üçü də krafinkada olsaydı daha gözəl görsənərdi. Yeni, sağ olsun. Kemal, dünən sizdəydik. Bəli. Və özünü sizdə də qalib elan elədi Ruslan. Səncə, dünən necədir süfrəsi? Dünən qeyd elədim. Ruslan qardaşımıza dedim ki, bilmək olmaz. Onu bilmək olmaz ki, qalib kim olacaq? Əslində, bilmək olmaz, amma süfrə necədir? Süfrə hələ ki, yaxşıdır. Hələ ki, yaxşıdır. İndi... Nöqsanlar olar, mən deyəcəm olar. Hansıdır nöqsanlar? Deyəcəm olar mən deyəcəm. Yox, indi demək lazımdır nöqsanlar. İndi demək lazımdırsa, salat qabında biber var, birində yoxdur. Siz biber sevirsiniz? Bəli, bəli. Adı sudur, qoyunu bora. Yəni, mən olar biləz. Sizdə adı su deyildi? Xeyr. Nə vardı suda? Yox, adı. Qazlı da vardı. Qazlı, bəli, bəli, bəli. Bir də ki, bu vilka, qaşıq, çox. Mən birinci dəfədə görürəm ki, yəni salfetkaya bükülüb, bu qaydada qoyulub. Bir də deyirəm, neçə dəfə demişəm, çəngəl solda olur, bıçaq kəsər tərəfi ilə boşqaba tərəf olur, qaşıq da onun yanında olur. Salfetka da qoyulmuyor bu bana. Mehriban xanım deyir ki, süfrədə salfet də yoxdur.
Yoxdur salfetka. Məncə salfetka budur. Bunu götürürsən istifadə eləməyə. Bunu siz bəzək üçün qoymuşsunuz? Xeyr, istifadə eləmək üçün qoymuşam. Biz bunu bəzək bilirik. Yəni ki, istifadə eləsən, istifadə üçün olur. Və Sevil xanım bayaqdan baxır və elə bir düşünür ki, Ruslan deyəsən doğrudan da qalib olacaq. Yoxsa xeyr, yox? Xeyr, mən elə düşünmürəm. Aha, çünki hələ sabah mənim günümdür. Bəli, hələ sabah mənim günümdür. Qaldı ki, süfrəyə baxıram. Gözəldir, səliqəlidir, hər şey qaydasında. Ancaq nə qədər gözəl olsa da, vaxt məhdudluğundan mı deyim, ya nədənsə dolayı deyim, müəyyən qüsurlara, müəyyən səhvlərə yol verib. Məsələn, çəngəlin, bıçağın və qaşığın yerinin doğru olmaması. O cümlədən burada istiot, duz və bu, bilmirəm, pul biberdir. Onları götürmək üçün xüsusi olaraq qaşıq olmalıdır, o da yoxdur. Və suların soyuq və isti olmağı məni maraqlandırır. Sərindir, buz kimi. Sərindir. Ay, nə gözəl, onu da sevindim. Və hələlik bu qədər, hər şey gözəldir. Ancaq bu məni qani eləmədi şəxsən. Bu taclar. Taclar qani eləmədi, bəli. Su içəcəyimiz qədəhlər də qaşlıdır, belə deyək, bəzəklidir, düzəklidir, elə qablar da bəzəklidir. Amma təmiz, səliqəli bir süfrədir. Elə süfrə özü də bəzəklidir, süfrənin də üzərində mirvari. Görürsünüz, burada da bəzəklər var. Yəni, bəzək çoxdur. Birinci doğanın dadına baxacaq. Görək, bu necə doğadır? Mən iş növbədə deyim ki, qalibiyyətin birinci qalib olmağımın deyəsən iyi gəlir. Ona görə hərdən də gəlir. İndi süfrədən gələcək, baxacaq. Aha, baxaq, görək, necə gələcək. Bu qalibiyyətin qoxusudur, Ruslan? Qoxusudur, gəlişidir. Hə, qalibiyyətin gəlişi. Əsas doğadır. Doğanın dadına baxaq, onda biləcəyik qalibiyyətin qoxusu doğadan gəlir, yoxsa yox. İlk olaraq, Mehriban xanım, siz demişdiniz ki, qab yoxdur, elə qabda gətirdilər doğanı və gözəl bir qaşığı da var yanında. İndi doğanın ilk olaraq görüntüsü haqqında danışmalıyıq. Çünki yeməyi əgər görəndə bəyənirsənsə, sonra yiyirsən onu. Bəyənmədiyin yeməyi yemək istəmirsən, elədir mi? Necə doğadır? Doğanın görünüşü çox gözəldir, qabı da çox gözəldir. Ancaq qaşıq rahat eləyim yəni. Hə, bu qaşıq yemək üçün narahat qaşıqdır. Hə, narahat qaşıqdır, amma nabordu gətirmişsən, çox sağ ol. Göyərtə biraz böyükdür, amma gedər. Kamal, sizcə necədir doğanın görünüşü? Yaxşıdır. Heç də narahat eləmirsiniz. Məsələn, Mehriban xanım dedi ki, göyərtlər biraz böyük doğranıb sanki. Yox, normaldır. Normaldır. Normaldır, bəli. Sevil? Vallahi, mən o qədər də qani olmadım, açığın deyim. Nədən? Çünki hal-hazırda qaşığımda tük var. Oho, hətta. Və üstəgəl qaşıqda narahatdır. Mən bununla yemərəm. Qaşığı bir göy, bir baxaq görək, harada da tük? Üstündə... Yəni, şeydən tez... Baxın, üstündə... Yox, tük deyil o. Tükdür. Yox, tük deyil. Ha, belə qoyulur, bir də belə izdir. Dəqiq. 100%. Bir dənə yaxşı dəqiq göstərin. Dəqiq. Siz ondırnağınızla beləsəz, beləcəksiniz tükdür, aha, yoxsa yox? Tükdür. Aa, tükdür. O da təsadüfən mənə gəlib çıxdı. Amma düşünürəm ki, dadına baxacaqsınız, yəni ki, qiymət vermək lazımdır. Tük ora dəymədi, mən bilən. Qaşığın üstündə idi, dəymədi. Siz onu çıxardınız. Çalışaram, baxın. Təsadüfə bax. Sevil xanımın qabında, qaşığında tük çıxdı. Ruslan, biraz bu heç xoşa gələn bir hal deyil. Amma dadına baxaq, görək doğanın dadı necədir bu haqda. Nə deyə bilərik? Baxaq. Sevil, yəni təşəkkür edirəm doğanın dadına baxdın, amma deyəsən yiyə bilmədin. Xeyr, o qədər də məmnun olmadım. Çünki
Tuşluğu yani yerinde olsa da sadece duzu sanki biraz artıqdı ve ondan dolayı olarak çalıştığım kadar kompot içtim, alınmadı. Sonra suya keçdim. Ondan sonra biraz özümü yaxşı hiss elədim. Yani o kadar da güzel alınmayıb. Kemal? Bir balaca turşluq hiss elədim. Turş düşməcə verin balaca. Belə normaldır. Mehriban xanım doğasını tam yeyin. Bəli. Necədir doğa? Görüntüsü dediğim kimi çok qəşəng idi. Görüntü yaxşıdır. Göyərtilərin də o biraz böyük olmağı mənə yana çox şey eləmədi, narahat eləmədi. Turşluğu da gözəl idi. Yəni turşa şirin idi, doğa ilə olar. Amma şor idi. İnan mən özü öskürə tutmuşdu. Kompotu bütün çəkdim boğazıma. Duzu sizə çox gəldi. Çox gəldi. Bircə narahat olduğum şey azacıq göyərtinin böyük doğranması idi. Belə, amma ağız dadları fərqlidir. Fidan xanım, mən yenə bir daha bir tutamısınız. Daha bir yox, bir neçə. Hətta? Hətta o qədər ki, biraz da səhv etməmsə ləkə də var qabında. O haradan çıxır o tüklər? Hanı görsə də bilərik? Bizdə heç yoxdur. Baxın, biraz əvvəl baxdım. Tük var yenə? Tükmü? Yox, onu mən özüm dəfələrlə sildim. O firborun özündədir, getmir. Sarı. Mən bir də qabı mənə verərsiniz, mən baxım. Əmin olmadığım bir şey haqda heç vaxt danışmaram. Baxın. Kırmızı rengi dedi. Bu bilirsiniz nədir? Bu tüş deyil o. Yəni stol üstü siləninizdir. Siləninizdir, o tüş deyil. Bu isə ləkə neynə sözdə gedmir. Bu qabın özündə olan bir şeydir. Özündə nəsə var bu qabın? Yox, tüş deyil xanım. Saç tükünə bənzətdim. Yox, saç tükü deyildi. Saç tükü deyildi. Mən gördüm yaxından. Saç tükü deyildi. Amma bayaq göstərdiyiniz saç tüküydü. Bəli. Fikirlər müxtəlif oldu və yəqin ki, növbəti yemək hal-hazırda süfrəyə gələcək. Sağ içi. Gəlsin. Sağ içi masadadır və bütün belə deyə həngaməsi ilə gətirib Ruslan onu. Əməli başı sağcın içində gəlib. Necədir? Sevgili xanım, sizdə belə fövqəladə hal baş verib. Ona görə istəyirəm ki, sizdən başlayaq. Bəli. Demək, görünüş olaraq gözəldir, bəyəndim. Ancaq içində kömür olsaydı, daha da gözəl olardı. Bayaqdan ona baxıram. Bəli, olsaydı daha da gözəl olardı. Ancaq görünüşünə gələndə isə maraqlıdır, gözəldir yəni. Sadə, gözəl. Kemal? Xanım düz dedi, o kömür olmalı idi. Bu yoxdur. İkincisi də ki, mən belə nə bilim. Xoşuma gəlmir hələ ki. Nə gəlmir xoşunuza? Gəlmir, onun elə görünüşü də xoşuma gəlmir. Nədir gəlmir? Görünüşü, çünki qarışıqlıqdır, çox qarışıqlıq orada. Mehriban xanım qarışıq nəsə? Yox, səliqə iləndir, hər şey yerindədir. Siz buradan baxırsınız, mən buradan baxıram. Pomidor yoxdur demək olar, Ruslan. İki dənə pomidor qoymuşsan, yabalaca bir şeydir. Bir də ki, kömürü olsaydı, yox, əgər sən bunu qoymuşsansa, onu kömürlə qoymalı idi. Görək, dadı necə olacaq, baxaq. Kemal tam yiyib, Sevil xanım yediniz. Mehriban xanım da biraz orada nəsə qalıb. Hə, necədir sadıcı? Kemal, necədir sadıcı? Ət pişməyib. Birinci növbədə deyim, ət pişməyib. Deməliyəm mən bunu. Ruslan, mənim qardaşım, bir axları, sən dedin ki, görünüşü də yaxşıdır. Nə bilim, dadı da yaxşı olacaq, ancaq yox, o da yox. Ət pişməyib, bəşdədir. Sonra da yağı da çoxdur. Çox yağlıdır, ürəyim qarışdı. Yağda çox pişir, qızarır. Qızaranda necə olur? Quruyur. Quruyub. Ət biraz quruyub sanki. Bir də onun mal əti olmağı, mən sizdən soruşdum, dana ətidir. Bax, Mehriban xanım, buyurun siz deyin. Sonra deyəcəklər ki, Kemal nə deyir? Bəli, ət qurudur. O mal əti olduğuna görə çox gözəl pişir. Amma quru olmayıdır, mal ətidir, tikə ətdir. Bəli. Amma o qoyun ətində pişsəydi. Daha gözəl olardı. Öz yağında, qoyun ətinin öz yağında, quyruğunda pişsəydi, daha gözəl dadlı olardı. Quzu ətindən olsaydı, daha gözəl olardı. Badımcan acı idi, badımcan acılığını çıxartmamışsan.
çox acı idi badımcan. Kartof da çox qəşəng qızarmışdı, eləmişdi, ancaq mal ətindən pişirdiyi və görə dadı yox idi. Sevil xanım, öncəliklə kartofdan başlayım. Kartofun o qədər də duzu yoxdur, mən də düşünürəm. Ancaq Mehriban xanım söylədi ki, badımcan çox acıdır, acılığını çıxarmayıb, amma əslində mən acı sevirəm və əsla da öz yeməklərimdə acısını çıxartmıram, çıxardanda da ümumiyyətlə yemirəm. Bu gözəl idi, badımcanı bəyəndim və qaldı ki, ət doğrudan da çox bişdiyindən dolayı o, siz dediyiniz kimi quruyub. Quruyub, bəli. Üst təbəqəsi quruyub. Və əlavə yağdan istifadə etdiklərinə görə, biraz aşırı istifadə ediblər mən bildiyim qədəri ilə, ona görə də o qədər də ürək bulantı yaradan bir his gəlir insana. Bəli, bunu deyə bilərəm. Bir şey deyəcəm ki, hətta mən də gördünüz, dedim ki, çörəkdən bir tikə qoydum ağzıma. Niyə? Çünki o yağ, elə bir ki, yağı çəkib buradakı tərəvəzlər, elə ətin özü də üst təbəqəsi yağın içində qaynadığından biraz quruyub, amma içi bişib, ət bişib. Sadəcə olaraq yağ onu qurudub, yağda çox qaynayıb deyə quruyub. Amma görüntüsü gözəl idi. Başqa nə deyim, fikirlərim bu qədər. Yerin sağ olsun ki, bizi düyüdən xilas elədi. Yəni ki, bugün döşəmə plov olmadı. Bəli, döşəmə plov olmadı. Yenə gedər. Bir gün sizdə, bir gün bizdə. Bəli, sabah Sevil xanım gildəyik. İndi Sevil xanım döşüyür. Sabah ustam sənin növbəndə sən döşəyəcəksən. Hal-hazırda isə biz şirniyyat masasına keçmək istəyirik. Şirniyyat piroqdur. Bəli, Ruslan süfrəni bəziyib. Demək, burada əsas şirniyyat Ruslanın piroqudur, amma ümumilikdə süfrə haqqında da danışmalıyıq, şirniyyat masasında da qiymətləndirməliyik. Yəni, qiyməti bu piroqa verəcəyik verməyinə, amma masa haqqında fikirlərimizi bölüşməliyik. Kimdən başlayaq, kim demək istəyir? Bir də mənim bir sualım var, öncə, hər kəsdən öncə. Şirniyyat sütlü plov gələcək, şirin plov. Yəni, bu qab. Bu boyda qab, Mehriban xanım. Aş çundur, yəni. Aş plov, aş qabıdır, yəni. Qablar heç biri deyil. Öz təyinatına görə deyil. Deyil. Limon qabı deyil. Limonlar çox səliqəsiz doğranılır. Bu limon qabı deyil. Limon qabı deyil. Vilka qaşıq, yəni... Şirniyyatın vilka qaşığı deyil, yəni vilka, balaca vilka. Balaca qaşığı olmalıdır və yeri də buradır. Şirniyyatın yeri var, şirniyyat çəngəli bıçağının yeri bura olmalıdır. Görüntüsü yaxşıdır, amma çox balaca-balaca eləmirəm. O piroqu demirəm, o ikramı. Onu mən görmürəm. Yəni masada olan ikramı. Geçən görünür. Görüntüsü yaxşıdır. Görüntüsü yaxşıdır, səliqəlidir, amma dadına da baxarıq görək. Dürənki kimi bəlkə də manda pesoku yoxdur deyə bilməliyik, şirniyyatına baxarıq. Kemal, sizin şirniyyatdan söz düşmüşkən. Baxarıq inşallah. Ruslan qardaşımız bilən nəli bəyənmədi. İndi biz də baxarıq, dəqiq qiymət verərik. Sevil xanım da deyəsən sevmir darçını, yox, sevirsiniz əksinə? Sevirəm, ancaq çayda deyil. Çayda deyil. Çayda deyil. Samovar çayıdır. Səfələməmsə samovar çayı dəmləyib. Sağ olsun, ancaq samovar çayının dadını hiss etmirəm. Bu öz yerində... Dadına baxdınız artıq çayı. Müəyyən qədər baxdım. Gətirdiyi zaman baxdım. Kömürün ətri gəlmir. Həm də iyində ancaq darçın iyi. Darçının iyi, basqın gəlir. Basqın gəlir, elədir. Bir də mən bir şey qeyd etmək istəyirəm. Burada məsələn, piroqdur da, mən bildiyim qədər ilə. Bunu kəsmək üçün nədən istifadə edəcəyik? Meyvəyə bıçaq qoyulub, amma piroqun yanında bıçaq yoxdur. İndi yəqin özünü doğrayacaqsan da, Ruslan piroqu. Amma bizim dadına baxmalı olduğumuz şirniyyat, bax, o balaca kekslərdir. Keksin görünüşü gözəldir, bəyəndim. İndi dadını da inşallah birazdan biləcəyik. Və bayaq ki, sadaladığınız problemlər var burada, yəni bunlar nə boş qab deyim də, qab deyim, çəngəl və bıçaq uyğun deyil yəni. Şirniyyat üçün deyil. Biz hal-hazırda şirniyyat masasındayıq, yoxsa az öncə deyildiyi kimi... Çayda masasındayıq.
Bəli. Xəngəl masasındayıq. Əslində samovar çayı dəmləyib Ruslan, amma nə kömrün dadı gəlmir. Amma dünən Kamalgildə samovar çayı, möhtəşəm çayı. O istədi ki, Kamal kimi samovar çayı dəmləsin, ancaq alınmadı. Sənliyi deyil, ay Ruslan. Çünki sən samovar çayı dəmləmirsənsə, ona darçın vurmamalıydın. Ətirin itirir. Seçim siz nə eləyərdiniz, bax, əgər ot vurmaq lazımdırsa o çaya, yəni hansısa bir dad. Kəkliyotu. Bax, samovar dəmləyən adam özü bildi. Kəkliyotu samovar çayına çox yaraşır. Və baxaq dadına, bəlkə Kamal dediyi kimi, dadı yaxşıdır. Deməli, dadına baxdıq. Sevil xanım hələ də baxır. Necədir? Qurudu. Və hətta gördüyünüz kimi çiğniyə bilmədim o qədər də. Ona görə çaydan istifadə elədim. Şirniyyatı öz yerində, gözəldir, ancaq quruluğu var. Şirinisi yerindədir. Yerindədir, normaldır. Yəni, mənim ağız dadına şəxsən uyğundur. Ancaq quruluğu var. Belə, bu qədər. Mehriban xanım. Şirniyyatın dadı yaxşı idi, şirinisi yaxşı idi. Amma mən quru deməzdim, qurunun qurusu idi. Elə bir ki, neçə gün bundan qabaq pişib, gətirib qoyub qabağımıza. Çayı da heç içə bilmədim, darçını heç sevmədiyimə görə. Daha güclə udmuşam, dayanmışam belə. Çay da mənə acı gəldi, yəni darçını çox tökülüb. Nə çay içə bildim, nə şirniyyatdan yiyə bildim. Nə Kamal? Düzdür. Bərkdir, bərk olmaqla. Səbəb ki, 2 gün, 3 gün bundan qabaq hazırlandı. Şirinisi yaxşıdır. Mən gördüm bugün hazırlandığını. Şirinisi yaxşıdır. Ruslan, qaldı ki, bərk olmağı bərkdir. Bərk yox, bildiyim, bərim bərkdir. Bərim bərkdir yəni. Özdə üst qatı çox bərkdir. Hətta bıçaqla kəsmək də olmuş. Üst qatı çox bərkdir. Bir də mən biraz elə bir yumurtanın dadını hiss elədim. Bir də içi bişib, şirinisi yerindədir. Sadəcə olaraq buna, bilmirəm, yumuşaq olmağı üçün nə bilim, nəsə süd mü qatılmalı idi, ya xama qatılmalı idi. Yağını da tökməsən. Üst qatında bərkliyi var. Üst qatı çox bərkdir, içi də qurudur. Çay haqqında onu demək istəyirəm ki, əslində mənim darçınla heç bir problemim yoxdur. Darçını sevirəm, amma samovar çayına mən onu yaraşdıra bilmədim. Biraz da çoxdur darçın. Və şirniyyatla bitirdik, şirniyyat masası ilə bitirdik. Şirinisini də biraz deyəsən normada qatmışdı ki, şirin yeyib şirin danışaq. Əyləncəmiz nə olacaq, Ruslan? Sizlər üçün yeni yazdırdığım mahnını ifa edəcəm. Aha, öz sənətinə uyğun olaraq bir mahnı ifa eləyəcəksən. Yaxşı, keçək əyləncəyə. Ay paralır qaşları, yara aşılıbı saçları, qoymayın tay tuşları, bu qıza gözləyəcək. Ay paralı qaşları, yara aşılıbı saçları, qoymayın tay tuşları, bu qıza gözləyəcək. Sevinc yağır üzündən, ay bu qıza gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Çaylar kimi çallasın, sevib könül bağlasın. Allah özü saxlasın, bu qıza gözləyəcək. Sevim könül bağlasın, Allah özü saflasın, bu qıza gözləyəcək. Balalın da xınası, qəlbi eşqə yanası, balalın da xınası, qəlbi eşqə yanası. Ay bu qızın anası, bu qıza gözləyəcək. Ay bu qızın anası, bu qıza gözləyəcək.
gözləyəcək Xəbəri yox özündən Bu qıza gözləyəcək Sevinc yağmur üzündən Ay bu qıza gözləyəcək Xəbəri yox özündən Bu qıza gözləyəcək Təşəkkür. Təşəkkür əyləncəyə görə və belə əyləncəli şəkildə gedirik səs verməyə. Ruslanın masası haqqında əvvəldə bəzi şeyləri dedim. Süfrə gözəl idi, sadəcə olaraq bəzi nöqsanlar var idi. Çəngəl bıçağın yeri düz deyildi. Bundan başqa süfrədə duz, daha doğrusu ədva qabları yenə də mənim xoşum gəlməyən bir tərzdə qoyulmuşdu. Qaşıqları yox idi. Və bəzi kiçik nöqsanlar var idi. Süfrəyə verəcəyim qiymət ümumilikdə süfrə gözəl olduğu, təmiz, səliqəli olduğu üçün 9. Öncəliklə, Ruslan bəyin masasından bəhs eləmək istərdim. Masanın düzlüşü, quruluşu gözəl eləməyə çalışdı, ancaq vaxt məhdudluğundan mı deyim, nədənsə dolayı o qədər də gözəl alınmadı. Və ona görə də müəyyən qüsurları var idi. Masa bəzəyinə verəcəyim qiymət... Masası çox gözəl, çox səliqəli, hər şey yerində təmiz. Ona verdiyim qiymət 1. Masanın görünüşü yaxşı idi, xoşuma gəldi. Xoşuma gəldi. Masaya verdiyim qiymət... Ruslanın birinci yeməyi doğaydı. Doğa, dadlı doğaydı, amma biraz isti idi. Tam soyumamışdı. Və bir də qaşıq ona uyğun deyildi. Yəni, dekor üçün olan bir qaşıq idi. Və bir də doğa ilə bağlı çox xoşa gəlməz bir məqam yaşandı. Sevir xanımın qabından tük çıxdı. Doğanın dadı yaxşı olsa da, duzu məni narahat etməsə də, göyərtiləri bir qədər böyük doğranmışdı. Yarpızlı doğaya verəcəyim qiymət. Öncə verildiyi yemək doğa oldu. Doğanı gördüyünüz kimi bəyənmədim. Hətta orada tükün belə qaşıqda olmasını nəzərinizə çatdırım. Və ona görə də doğada hətta duzlar idi çox. Və bu məni narahat elədi. Doğaya verəcəyim qiymət çox təəssüf ki, bir xal. Birinci yeməyi doğa. Doğası turşu idi, göyərtləri iri-iri idi, şorluğu da var idi. Ona verəcəm qiymət. Doğa haqqında deyim ki, doğa turşməzi idi biraz. Mən orada da qeyd elədim. Doğa turşu idi biraz. Göylər də biraz çox böyük doğranmışdı. Ona doğuya verdiyim qiymət 3. Ruslanın ikinci yeməyi sadəcə idi.
Yəni özünüz də gördünüz ki, mən o sacıçını çakma sacıçı adlandırdım. Çünki tam qaydasında bildiyimiz sacıçı deyildi. Sacıçı quzu əti ilə olanda daha dadlı olur və bir də əlavə yağ qatılmayanda. Sacıçıya verəcəyim qiymət. Digər yemək isə sacıydı. Saca verəcəyim qiymət bir xal. Sacıçı yeməyinə gələndə belə deyim ki, sacıçı ət çox qaynamışdı. Çox qaynamışdı, sonra onu qurutmuşdular. Qurumuşdu, çox bərk idi. Yemək olmurdu. Sacıçı yeməyinə verdiyim qiymət. Sacıçı çox quru idi. Badımcan acı idi. Kartof duzsuz idi. Ona da verəcəyim qiymət 1. Ruslanın şirniyyat masası gözəl idi, səliqəli idi. Hərçəndə ki, burada qablar təyinatına uyğun deyildi. Nə boş qab, nə çəngəl, bıçaq şirniyyat üçün deyildi. Buna baxmayaraq, süfrə səliqəli görünürdü, təmiz görünürdü. Və onun hazırladığı o kekslər çox bərk idi. Məncə Ruslan ümumiyyətlə bundan sonra şirniyyat işinə heç qoşulmasın. Yəni şirniyyat hazırlamaq heç onluq deyil. Buna görə də şirniyyata verəcəyim qiymət. Şirniyyat masası normal idi. Yəni o qədər də bəyəndiyimi söyləyə bilmərəm. Çünki quru idi, şirniyyatı quru idi, hətta çayını belə bəyənmədim. Ona görə də şirniyyata verəcəyim qiymət 1 xal. Şirniyyata gələndə belə deyim ki, şirniyyatı da bəyənmədim. Açığı, üst qatı çox bərk idi, çox yumurta vurulmuşdu. Xoşuma gəlmədi. Xoşuma gəlmədi, ona verdiyim qiymət 1. Şirniyyat. Şirniyyata gəldiyi də, şirniyyat da çox quru idi, yumurta iyi gəlirdi. Yəni, heç yeləsi deyildi, çayı vəxşə içə bilmədim. Darçını çox idi, acılıq var idi. Ona da verəcəm qiymət 1. Ruslanın əyləncəsi öz yaradcılığından idi. Gözəl bir mahnı ifa elədi, şən ab-hava yaratdı. Qonaqlardan əylənənlər də oldu, amma Mehriban xanımın xoşuna gəlmədi. O dedi ki, mən daha lirik mahnılar sevirəm. Lirika ilə əylənmək nə qədər bir-birindən uyğun gəlir deyə bilmərəm, amma mahnı normal mahnı idi. Ruslanın əyləncəsinə verəcəyim qiymət 7. Əyləncə olaraq bizə təqdim etdiyi mahnısı gözəl idi, bəyəndim. Hətta gördünüz ki, hətta biraz oynamağa belə çalışdım yerimdə. Ona verəcəyim qiymət? Əyləncə mahnısı idi, oynaq bir mahnı idi. Oynaq mahnısı sevmədiyimə görə bəyənmədim. Ona da verəcəyim qiymət 1. Əyləncəyə gəldikcə, əyləncə çox gözəl idi, xoşuma gəldi. Ruslanın oxumağı mənə çox xoşuma gəldi. Şən oldu, əyləncəyə verdiyim qiymət. Qonaqlar getdi, Ruslan. Necə idi, gözlədiyin kimi oldu qonaqlığın, yoxsa nəsə əyrəksi oldu? Dedikləri fikirlərlə razısan, yoxsa yox? Bəziləri ilə hə, bəziləri ilə yox. Yenə də o fikirdəsən ki, qalib sənsən. Amma bu gün Sevil xanım dedi ki, sabah görəcəyik. Onu yaşayıb görəyik. Onu yaşayıb görəyik. Elə biz də buradan üzümüzü tuturuq Sevil xanıma və deyirik ki, sabah sizə deyəcəm. Sevil, bir gün sizdə, bir gün bizdə.